Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakıda az təminatlı şəxsləri təhqir edən Gelandi agen sürücüsü barədə araşdırma aparılır. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütəvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru İlşad Hacıyev Oxaz'ın sorğusuna cavab olaraq bildirib. 17-15 Bakıda Gelandi agen idarə edən şəxs az təminatlı şəxsləri təhqir edib. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, sürətlə avtomobil idarə edən şəxs ətrafdakılara təhqir edici ifadələr işlədib. Çəkil yetim kasıb, bədbəxt səhər yeməyi yeməyib günorta yeməyinə duran adamlar. Dağılışın görüntülərdə həmin şəxsin təhlükəsizlik kəmərindən istifadə etmədiyi və avtomobili yüksək sürətlə idarə etdiyi aydın görünür. Həmin görüntüləri təqdim edirik.